Yine gözlerim dedim belki samukum geldi. Yine gözlerim sevindiğine kurban. Dedim belki samukum geldi. Yine gözlerim sevindiğine kurban. Sabir sevdanı kime davranım gitti. Bazı kardeş o hakime balım. Çabuk ne yaman çektim ben. Ne yaman dilimle büyüttüm seni Sabir. Küçüksün Sabir'i. Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım vardı. Mənim öz dünyam vardı. Sevdiğim vardı. Benim sevgilim vardı. Ana, ben şehit oldum. Yerim güzeldi. Zeki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni koydum. Neyledim ben Kolumu kanadımı kırdın Sabir. Belki samukum geldi. Yine gözlerim sevindiğine kurban. Çok değecek Nefesim, kolum, kanadım sözlerim vardı. Evledim ben Allah'ım, evledim Yüreğimde ben. kaldı. Mübarek olsun. O kime davranıp gittim Sabir. Sabir sevdanı kime davranıp gittim. Bazı kardeş o hakime balım. Azerbaycan Seveceksin Sabir'i. doğmadı yarım. Ben kere soracağım Sabir. Ben şehit oldum. Tamam balım vay. Güzeldi. Gönlüm balım vay. Gönlüm balım vay. Canım, Ayağımdan canım sevgilim, bağışla beni, seni de koydum. Ana, ben şehit oldum. Geleceğim, gelmedin Yerim güzeldi. Geleceğim, şefteden sonra. Peki ağlama. Geleceğim, şefteden sonra. Cenaze dedin, Sabir önce demedim. Canım Cenaze sevgilim, dedin, bizi şefteden sonra cenaze bağışla geldi. beni. 28'i zengiledi, 29 şehit oldu bana. Düz 2 haftadan sonra cenaze geldi, 15'i. Gece dedim, bütün eledi cenaze geldi. Hemen bak geldi cenazemlerine kurban. Kamili gözlerden okunmaz Sabir. Oy köksün bana. Evsiz eşiksiz Sabir. Kapı penceren yoktu, nereye gelip nereye kaçtı. لعلكم تفلحون قل ما عند الله خير من الله ومن التجارة والله خير وكان الله بكل شيء عليما إن الله وملائكته يصلون على النبي فاتحة مع الصلوات اللهم صل على محمد وعلى بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين
Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed ve aleyhi. Allah ruhları şad eləsin. Ruhları şad. Al-Fatiha. Allahümme salli ala Muhammed ve aleyhi. Allah bütün şahitlerimize rahmet eylesin. Ruhları şad olsun. İnsanlardan yani zabit. O yolu seçende bizim torpaqlı işğal olunduğundaydı. O bilirdi ki, ne baksa, tez müharibə olacaq və o ümidlə geçmiş müharibə olacaq, torpaqlarımız azad edəcək. Yəni o ümidlə orada gedənlər çox olubdu. Elələri olub ki, 20 il xidmət edir, 25 il xidmət edir, təxris olunur. Eləsi olub ki, demin gəlb avto qəzada ölür, başqa şeydə ölür. Yəni şəhidlik ona qismətdir. Amma o şəhid olmaq eşqi ilə orada gedənlərimiz çox olubdu. Yəni vətənpərvərlikdə bölmüş bağlar olublar. Allah Teala da ona şəhidlik qismət elədi. Şəhidlik elə bir zirvədir ki, onu istəməklə, kimsə istəməklə, mən istəməklə və kimsə istəməklə ona huz ala bilməz. Allahın yazdığı bir qismətdir. Samirin qismətində var imiş. Onun hansı əməllərinə görə, hansı yaxşı cəhətlərinə görə biz burada yatan şəhidlərimizin hamısını xarakterizə eləsək, onların xarakterləri, xasiyyətləri hamısı eynidir. Vətənə bağlı, elinə, o başına bağlı, ailəsinə bağlı, qoluna bağlı, qonşusuna bağlı övladlar olublar. Yəni bunları birləşdirən bir amal olubdur ki, vətənimiz azad olmalıdır. Yəni o görüşə girən vaxtı nə anasını fikirləşib, nə sizi fikirləşib, bu ancaq fikirləşib ki, mən işğaldan torpaqlarımızı azad etməliyik, bir fürsətli düşübdür. Yəni bir neçə dəfə apel hadisələrində olubdur, növbəti illərdə də bu hadisələr olmuşdur, amma baş verməmişdi, qarşısı alınmışdı, bəlkə ermənilər xoşu ilə çıxıb gedəcək, itki olmasın, yəni dövlətin siyasəti buyurdu ki, qan tökülməsin, şəhidlər olmasın, bəlkə erməni ağıl başlayıb gedəcək, olmamışdır. Biz bəlkə yeganə xalqıq ki, müharibə başlayanda biz sevinirik. Biz baxırıq ki, izləyirik də, mətbuatdan izləyirik, baxırıq ki, haradasa müharibə başlayanda gənclər, bu çi xərəqləri ölkədən qaçırlar, baxırsan da hamımız izləyirik, görürük. Amma biz yeganə xalqıq ki, müharibə başlayanda hamı cəbhəyə doğru hərəkət elədi. Qalanlar, qocasından, qadından, kişisindən asılı olmayaraq, hamı bir o vətən eşqi ilə yaşayırız, biz torpaqlarla fürsət düşüb azad edəcəyik. Yəni, Samir oğullardan oldu ki, kişinin canından keçdi, bu gələcək balalar şən, qiraban böyüsünlər, ölkəmizdə qan tökülməsin. Yəni, onların gələcəyi üçün hər birimizin, burada durmuşuq, hər birimizin gələcəyi üçün öz kişinin canından keçdilər. Allah şəhidlərimizə rəhmət eləsin. Sizin üçün ağırdır. Biz bəzi hallarda fikirləşik, 5 il nə tez gəldi, yetirdik bu məsələ qayında. Amma sizin üçün bu bəlkə də 5 il, 50 ildir, bəlkə 100 ilə bərabər bir il olubdur. Çətindir, amma siz özü toxtatmalısınız. Siz bu gənclərə, hər bir şəhidimiz bu gənclərə bir nümunədir. Bizdən hər birimizin nümunədir ki, vətənimizi sevmək olar. Lazım gəldi, canından keçdi. Yəni bizim hər birimizin nümunədir. Ona görə siz başını dik tutmalısınız, ağlamamalısınız. Mən demirəm ki, rahat keçirmək. Adi hər birimiz üçün, dövlətin üstündə çətindir ki, bir vətəndaşını itirmək. Hər birimiz üçün çətindir ki, gənc yaşında kəndi itirməsi həqiqətən ağırdır, itkidir. Amma bir var, hansı bir qəzada baş verir. Hər bir var, şuurlu şəkildə özünü seçir. Yəni o görüşə girəndə o şəhid olacağını bilirdi. Ona geri çəkilmirdi. Yəni bizim ordumuzun qələbə qazanmasında qısa zaman ona görə oldu ki, biz aldığımız yerdə şəhid olduq, geri çəkilmədi. Ona görə də qısa zamanda azad olundu. Sami kimi oğulları və digər burada yaşayan şəhidlərimizin, zabitlərimizin, yəni burada bir nə qədər vətənlərin böyük əksəriyyəti zabitlərdir. Yəni zabit qarşıda getdi, öz ordusunu apardı, nə vaxtda. Allah rəhmət eləsin, Allah sizə can sağlığı versin, Allah sizə səbir versin. Yəni özünü toxtatmalısınız. Siz heç bir, belə götürürəm də, hər birimizin yaxınları rəhmətə gedən olur da, 5-ci ilində, 1-ci ilində bu qədərin toplaşmır. Amma şəhidlərin illər keçsə də, 5 ildə olsa, 10 ildə olsa, 15 ildə olsa, unudulmayacaq. Yəni bu necə ki var, dövlətimiz tərəfindən bu xiyaban böyük bir parka çevrildi. Bu illərdir Azərbaycan yaşadıqca yaşayacaqdır. Azərbaycanda ən böyük ziyarətgahlar bizim şəhidlərin uzun məzarlıqlardır. Yəni bundan müqəddəs ziyarətgahlarımız yoxdur. Ona görə də sizin qarşınızda baş əyirik. Burada bizə şəhid valideynləri işlər. Onların da qarşısında baş əyirik. Yəni belə oğullar böyütməsəydi biz torpağımız azad oluna bilməzdik. Sizin də başınızı elədik, dövlətimizin də başınızı elədik, nəslin də başınızı elədik. Qaçmadı, çəkilmədi, fərarlıq eləmədi.
olub da, hadisələr olubdur, baxsan fərarlıq edib, nə baxsa, dövlətə satqınçılıq edib, amma bütün nəslinin başını aşağı edib. Amma sizin övladlarınız həm sizin başınıza edib, həm bizim başımıza edib, dövlətimizin başımıza edibdir ki, bütün dünya hərbçiləri Azərbaycan ordusunun şücaətini öyrənirlər ki, necə oldu ki, bu istehkamların keçirilməsi, yəni o Ohanyan sərdi deyirlər, o sərdin yarıb keçirilməsinin özü, yəni bir ermənilərin və ya da ki, digər onun havadarların hesabından mümkün olan bir şey deyildir. Amma bizim cidden onu bacardır. Ona görə də özü toxtadır, mən demirəm ki, ağlamaq lazımdır, amma bu gənclər baxanda, uşaqlar gəlirlər, ona görə də üst tutmalıdır, özü sındırmamalıdır, əyməməlidir. Sizin övladınız vətən üstü canından keçir, adi ölüm deyil. Burada olanların hamısı gec-tez dünyaya gələn gedəcəkdir. Vaxtsız ölüm çətindir, yəni ailə üçün çətindir. Amma o şəhidlik isə qismət olan bir şey deyildir. Bir həftə qeyd elədim, adam var gedib 25 il xidmət edib, gəlib koronadan öldü, gəlib avariya düşdü. Yəni bu məqama yüksəlməyin özü. Baxırsan ki, vətən vardı, iştirak elədi, gəldi dəm qazına. Yəni Allah Teala onun şəhidi yazmamışdır. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Şəhidimizə səbirli olun, özü toxtadır. Siz hər birinizdən deyirəm, nümunəsiz bizim üçün. Hərəkətlərinizlə, davranışınızla, yəni şəhidimizin ruhu həmişə yaşayacaqdır. Necə ki, biz yaşayırıq, necə Azərbaycan yaşayır. Məktəbdə lövhəsi var, məktəb həmişə əlimdə tədbirlər keçirir, təhsildən gedir. Adla bağlı məsələ deyimlər, ad veriləcək, yəni dövlət tərəfindən hamısı araşdırılır, hamısı baxılacaq, heç kimin belə götürürəm, qəhrəmanlıq, hər bir şəhidimiz qəhrəmandır. Yəni insan canından keçibsə, ən şirin nemət canından keçibsə, şuuru şəkildə erməni üzərindən gedib can, bu qəhrəmandır, bir mənalıdır. Amma onu göstərdiyi şücaətlər, növbəti mərhələ dövlət tərəfindən araşdırılır, növbəti qiymətlərini verəcək. Biz görürük ki, neçə bundan qabaq olan hadisələrin qiymətini verilir. Yəni hər biri qəhrəmandır. Məktəb adı verilməsi də şəhidlərimiz çoxdur. Yəni hər biri, yenə deyirəm, qəhrəmandır. Hər birinə məktəb adı vermək olmur, bir narazılıq yaradır. Yəni ona görə də onu siz məktəbin elə məktəb adı verilənə uyğun bir lövhə düzəltmişik. Şəhidlərimiz, yəni məktəb kollektiv olsun, biz olsun, onu qəhrəman kimi hamısını qəbul edelim. Bütün şəhidlərimiz qəhrəmandır. Biz onu hamısı qəhrəman kimi də qəbul edirik. Növbəti zamanlarda hər şey öz yerini tapacaq. Yəni özü səbri tutur. Bilirsiniz Rafiq müəllim, ömür qısadır. Ömür qısadır, bunların ömrü, şəhidlərimizin ömrü qısadır. Bizim ömrümüz qısadır. Mən sığorta, mən deyə bilmərəm Hasanı. Bir dənə balamam. Bizim ömrümüz qısadır. Biz gedəcəyik, amma onlar yaşayacaqlar. Mənim heç arzum yox. Onlar kim olmaqla asılı olmayaraq, bu rayona kim gəlsin, o məktəbə kim direktor olsun, nə olsun, o şəhidlərimiz yaşayacaqlar. Səbirli olun, hər şey gec-tez öz yerini tapır, hər şey araşdırılır, hər bir şey obyektiv qiymətini də alır. Heç kim şübhəsi olmasın ki, Azərbaycan kimi dövlətdə hansı bir haqsız iş yerdə qalır. Gec-tez insan elədiyi, yaşayırıq, görürük də, elədiyi yaxşılığın da cavabını alır, elədiyi pisliyin də cavabını alır, gec-tezi var. Ona görə də səbr eləmək lazım. Dövlətlərin hər biri araşdırılır, hər biri həyata araşdırılır, hər biri döyüşlər araşdırılır. Allah qoysa onun Allah qismət edər. Yəni ordenin verib, Allah canı sağ eləsin. Çox danışdım. Allah sizə də can sağ ol versin Rafiq müəllim. Danışmaq fikrim yox idi əslində. Yəni sizin danışandan sizin o hər şeyimi özümü danışmaqda bir cəsarət tapmadım. Rafiq müəllim 5 ildir sizin qayğınız, sizin qayğınız üstümüzdə hiss edirik. 5 ildir. Allah sizdən razı olsun. Dövlətimizin, sizin qayğısı üstümüzdən əslik olmur. İstər maddi cəhətdən Rafiq müəllim, istər mənəvi cəhətdən. Qayğı üstümüzdədir, nəzarətimiz üstümüzdədir. Hər zaman yadınızda yox. Bunu biz hiss edirik. Dövlətimizin qayğısı Cənab Prezidentimizin, Mehriban xanımın, şəhid ailələrinə göstərdiyi diqqət, qayğı hər birimiz üçün örnəkdir ki, şəhid ailəsinə necə yanaşmaq lazımdır. Yəni heç kim, burada gələnlərin heç birisine minnət qoyanmaz, gəlib iştirak eləmişəm.
vəzifəsindən asılı olmayıb, vətəndaş borcunu gəlib yerinə yetirir. Eləyir, Rahməli, Eləməkdən eləyir, mən heç nə eləmirəm. Yox, Rahməli, yəni demirəm. Allah sizin canınızı sağ Razı yox, eləsin. çox razı Allah sizə Elə sizlə bağlı. sağlam, uzun ömür qismət eləsin ki, Sizin kimi insanlara da Allah uzun ömür versin. bizdən bir yerlərdə şəhətlərimizi anaq, şəhətlərimizi yaşayaq. Yaşadaq. Bizim üçün hər şey var. Bu bilmərdir. Hər şey. Aynı abidən Burada yani eləyək. böyükdür. Burada yaxşı. Bura genişdir. Abiləri burada yaxşı. Məzarın üstünə dayanır. Məsələn, Həm mətanət müəllim. Başda burada yaxşı. Buraya. siz çıxın, uşaqlar, çıxış eləməyənlər siz çıxın. Darısqallıq deyib, burada Ona görə dedim də ora. Bəlkə bu tələsir, geçin də. Geçin, uşaqlar çıxışını eləsinlər. Demək olmaz ki, sən ged ona yaxşı çıxma. İyi, bir. Mən səsimi yazmasın. Onu kəsəcəm, bax. Samofonla. Gel gel. Kahraman gel. Şunu da alalım. Mən bu saxla. Hərbi qulluqçularının medallarla təltif edilməsi haqqında imzaladığı sərəncama əsasən Leytenant Samir Əliyevə Suqovuşanın azad olunmasına görə Vətən uğrunda medalları, Rəşadət ordeni təltif edilmişdir. Vətən torpağısan, vətəndaşısan, tarixin silinməz qan yaddaşısan, xalqımın qeyrətli vətəndaşısan, elimin, obamın igid oğlu, qeyrətinə qurban, ey vətən oğlu. Tarixim su içdi sənin qanından, sən haqqını aldın haqq dərgahından, Qurana and içdin, keçdin canından, vətənin ey şəhid şərəfli oğlu, şöhrətinə qurban, ey vətən oğlu. Keçin buradan durun. Keçin. Nigarə oğlu Samir böyüyüb boya çatdı. Samir'in hər addımı ürəyinə yatırdı. Deyirdi, əziz anam, qalma məndən nigarən. Aylar illər ötəcək, sənə dayaq olacağım. Samir, adın yazılıb ölməzlər cərgəsində. Hünərlərində nə qədər söhbət açsaq da azdır. Əbədi yaşarsan sən qaliblər ölkəsində. Samirlər olmasaydı şanlı zəfər olmazdı. Önündə diz çöküb, baş əyrik bir, can verib, can verdin daşa torpağa. İndi ürəklərdir sənin vətənin. Adın dalğalanır vətən boyunca, bir ovuc torpağın gözləri gülür. O qızın gözündən məzanın üstə, köynəyi İslamı zəfər tökülür. Torpağın alnında möhür yeridir, şəhid imzasını daşıyan məzar. Unudulmayanların cərgəsində özünə əbədlik məkan seçən şəhidim. Dünya qocaldıqca gəncləşəcəksən. Belə qalacaqsan xatirələrdə, daha qocalaraq ölməyəcəksən. Kədər köş salacaq ürəyimizdə, getmisən bir daha gəlməyəcəksən. Bütün təzyiqlərə, təhdidlərə baxmayaraq Azərbaycan qələbə qazandı və tarixi ədalət bərpa olundu. Azərbaycan ordusu şəhidlərin qanını yerdə qoymadı. Qələbəni bizə bəxş edən qəhrəman
Qəhrəmanlar igidlər silahını aldı. Nərəsi düşmanların tarixini yazdı. 44 gün sürdü, tarixi yazdı. Tarixi yazanlar oldular. Asta basın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda sönmüş şəhid həvəsi var. Gözəl yurdumun bəzəyi sən dünyanın, uğrunda çox övladım verdi canı. Bu canım da olsun sən qurbanı, mənə həyat verən üçün şəhidə. Sağ ol, güzel babalar. Allah sizləri qorusun. Əziz məqamlar daha da uzadan olsun. Şəhid oğulların, mən bu oğulların hamısının anasıyım. Allah razı olsun. Allah Samir babamızın timsalında cəmi şəhidlərimizin məqamını uca eləsin. Yerləri cənnət olsun. Allah analara səbir gözünü versin. Bizim ölümsüz şəhidlərimiz Azərbaycan xalqı yaşadıqca yaşayacaq. Sağ olsun bizim qədirbilən xalqımız ki, bugün ailəni tək buraxmır. Bilirik Samirimiz evin tək övladıdır. Çalışırıq əlimizdən gələni eləyək ki, o ailənin yanında olaq. Belə önəmli günlərdə onları tək buraxmayaq. Axı biz hər zaman deyirik ki, şəhid el oğludur, ev oğlu deyil. Yenə deyirəm, sağ olsun. Dövlətin qayğısını hər birimiz hiss eləsək də, millətin qayğısı da çox vacibdir. Xalqın qayğısı da, diqqəti də çox vacibdir. Ana onda özünü tək hiss eləmir. Ruhu şad olsun. Samirin simasında Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Mən 1-ci Qarabağ müharibəsi şəhidi Əliyev Oktayın həyat yoldaşıyım. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Bəli, xanım çox gözəl vurğulayıb. Şəhid bir eldən yox, bir eldən çıxıb. Bu günlərdə biz şəhid leytenant Samir Əliyevin şəhadətə qovuşduğu gündür. Bu günlər biz bu günə o gözəl məkana gəlmişik, ali məkana gəlmişik. Məlum məsələdir ki, hər bir ailə üçün, hər bir ana üçün çətin bir dərddir. Amma biz bu anaların həmişə yanındayıq ki, bunların dərdin biraz da olsa ovduraq. Yəni şəhid o vaxt unudulur ki, şəhid yaddan çıxır. Ona görə də dövlətimiz tərəfdən lazımı qayğı bu günə göstərilir. Amma biz də bir vətəndaş olaraq, bir media nümayəndəsi olaraq, bir ana olaraq, bacı olaraq hər zaman çalışırıq bu valideynlərin yanında olaq, bu qəhrəman valideynlərin yanında olaq. Çünki onlar yalnız onların sahəsində bizim torpaqlarımız işğaldan azad olunub. Bu qəhrəman valideynlərin sahəsində, anaların xüsusən sahəsində. Allahdan səbir diləyirəm hər bir anaya, hər bir nənəyə, hər bir bacıya. Allah onsuz da şəhadətin verib, ruhları şad olsun deyirəm bu günləri mən. Buyurun, şəhidin anası Sevda xanım. Bugün Samirimin 5 illiyidir. Mən nə deyə bilərəm? Mənim arzularım ürəyimdə qaldı. Yeganə övladım idi, o da şəhid oldu. Amma mən nə qədər varam, mən Samirimi yaşadacam. Ay günləri, illəri. Sağ olun ki, siz də iştirak elədiniz. Sağ olun, var olun. Gələn ayaqlarınız var olsun. Onu bilirəm, hiss eləyirəm. Onlar şəhidlik üçün, zirvə üçün yaranmışlar. O məqam ən uca məqamdır. O da bizim balalarımıza nəsib oldu. Bütün şəhid analarını danışdıranda görürəm ki, eyni xasiyyət, hamısı eyni. Deyirəm, Allah Samir və bütün şəhidlər nəsildə də, qohumda da, akademiyada da seçilmişlərdir. Allah bizə can sağlığı versin ki, yaşadaq balalarımızı. Salamlayıram mən də hamını. Biz də vətənsevənlər İctimai Birliyi adından gəlmişik bugün. Burada iştirak edirik. Daim bu yola çıxmışıq ki, biz də belə şəhid ailələrinin yanında olaq, onlara mənəvi dəstək olaq. Çünki onların mənəvi dəstəyə çox ehtiyacları var. Yəni şərt o deyil, biz bugün ananı tanısaq da, tanımasaq da, yəni biz bir ad tanıyırıq, o da şəhidimiz. Yəni şəhidimizin hər zaman yanında olmağa biz hazırıq. Və bu yoldan da çəkinən deyilik, şəhidlərimizi biz tanımalıyıq ki, onları tanıdaq. Ona görə də Allah Teala bütün şəhid analarına mən Allahdan arzu edirəm ki, onlara səbir versin. Allah onlara can sağlığı versin ki, yaşasınlar ki, övladlarını yaşasınlar. Biz də şəhidlərimizi tanıyırıq və tanıdırıq. Vətənsevənlər İctimai Birliyi olaraq.
bugün yığışmışıq Samir şəhidimizin 5-ci il dönümünə. Yəni qəhrəman oğlun, qəhrəman anasısan. Allah sənə səbr versin, Allah sənə güc, qüvvət versin. Yeganə oğul idi ki, yəni vətən yolunda, yəni torpağa qurban verdi. Samir şəhidimizin simasında cəmi şəhidlərimizin ruhu şad olsun, məqamları uca olsun. Yüksəlməklə onun məsələn qəhrəmanlığını, öz igidliyini, öz vətən borcunu yerinə yetirdi. Samir kimi məsələn oğullar hamısı burada şəhid olur. Mən baxıram ki, bütün şəhidlərə həqiqətən də hərəsi bir qəhrəmandır. Onlar haqqında nə qədər desək də, nə qədər yazsaq da yenə də azdır. Mən ailəyə səbr diləyirəm, özümüzə səbr diləyirəm. Yəni hər dəfə biz bunu yaşayanda elə bir an biz əvvəlki illərə qayıdırıq. Yəni onu demək lazımdır ki, unutmaq xeyr. Bəli, şəhidləri heç vaxt unutmaq olmaz. Ona görə şəhidlər unudulmazdır. Onlar nə qədər Azərbaycan var, şəhidlərimiz də var. Şəhidlər unudulmayacaq, yaşayacaq və biz yenə də bu körpələri yetişdiririk. Hamısına deyirik ki, Samir kimi igid qəhrəman olun. Vətəni sevin, ananı sevin, torpağı sevin. Əlbəttə, bu bizim borcumuzdur. Bir müəllim kimi, yəni bu şagirdləri yetişdirmək. Biz bu günlər fəxr edirik Samirlə. Bəli, qürur hissidir. Bizim üçün də, onun ailəsi üçün də. Mən şəxsən belə bir şagirdim, belə bir məzunun müəllimi olduğum üçün fəxr edirəm. Həqiqətən də. Çox sağ olun. Sədat ilə təşəkkür edirəm. Başda siz olmaqla rəhbəri, bəli. Hər bir gəlirsiniz, əziyyətinizi çəkirsiniz, yəni yayımlayırsınız, xalqa tanıtdırırsınız, dünyaya tanıtdırırsınız. Buna görə sizə minnətdarım. Çox sağ olun Mətanət müəllimə, biz də sizə təşəkkür edirik, amma siz çox gözəl vurğuladınız ki, bu bizim borcumuzdur. Çünki onların haqqı var boynumuzda. Onu biz itirsək, Allah da bizi onu bağışlamaz. Yəni ona görə də hər bir şəhidin, hər bir ananın, bacının, nənənin yanındayıq hər zaman. Allahdan şəhidlərimizə bir daha deyirəm, rəhmət eləsin, rəhmət olsun. İnşallah qazilərimizə Allahdan can sağlığı versin. Çünki qazilərimiz də canlı bizim şahidlərimizdir. Bugün mən tək deyiləm. Mənim kollektivim burada iştirak edir bir qismi. 2 dənə məsələn bütövsünüz. Siz bunlara baxın necə gəlirlər onlar. Necə həvəsin. Gecəni hamısı yatmıyor. Müəllimə şeirim bura çıxar. Birdən bu söz yadımdan çıxır. Mən müəllimlərimə təşəkkür edirəm. Məhbubə müəllimə ilə Nailə müəllimə burdadır. Öz şagirdləri ilə bir yerdə. Yəni onlara deyəndə ki biz məsələn gedirik şəhidin, o sevə-sevə bunu. Siz gəlin buraya, siz müəllimə keçin orası. Bunları sevə-sevə etdilər. Həqiqətən. Bizim kollektiv, məsəl üçün, çox birlik bizdə çox möhkəmdir. Yəni vətənə, xalqa, ondan sonra dövlətimizə biz həmişə hörmətlə yanaşmışıq. Ona görə də biz bu günləri borcumuzdur bizim. Biz bugün belə sərbəst hərəkət ediriksə, o şəhidlərə borcluyuq. Hamısına. Yəni onlar canlarından, qanlarından getdilər. Mən özüm Qarabağda oldum. İnanırsınız, mən Qarabağa gedib qaydana qədər göz yaşlarım oldu. O su qovşağından keçəndə Müəllimə, qısa eləyək, tədbir oldu. bəli, Samir yadıma düşdü. Yəni oradan mümkün deyil, göz yaşı ilə sən o Qarabağa gedəsən. Orada gəzəsən, o torpaqda gəzəsən. Hər bir qarışında mən şəhidlərin iyini hiss elədim orada. Yəni çox, nə bilim, nə deyim, Allah bizə bir də bu müsibəti göstərməsin. Xalqımız firavan, can sağlığı ilə. İstəmirsiniz, bir-iki kəlmə sizə deyər. Mən də istəyərəm ki, məktəbimizə şəhid Samirin adı verilsin. Biz çox fəxr eləyərik onda. Düzdür, fərqi yoxdur ki, ad verilib. Yəni biz həmişə yaşadacağıq. Bir müəllim olaraq mən uşaqlarıma hər dəfə öyrədirəm. Başa salıram ki, şəhidlik necə zirvədir. Sevda xanım, şəhidlər ölmür. Şəhidlər unudulanda ölür. Və bütün müəllim kollektivi olaraq biz hər zaman çalışırıq ki, uşaqlara o vətənpərvərlik ruhu aşılayaq və şəhidlərimiz haqqında geniş məlumatlar veririk. Fəxr eləyirik Samirlə. Buyurun, müəllimə, siz Samirin timsalında bütün şəhidlərlə biz də fəxr edirik. Həmişə şagirdlərimizə onlara örnək göstəririk və biz şəhidlərimizi unutmuruq, unutturmuruq, unutturmayacağıq da. Hər zaman onlar bizim üçün yaşayacaqlar. Bir müəllim olaraq hər zaman şagirdlərimizi bunu aşılayacağıq. Sağ olun.